Aşır. Demek istedim oldu ki, koy bir Laçınlılar bu gözelliği görsünler. Ki bizim Laçın dağlarımız budur, bak budur. Cennet. Canlı canlı Facebook dostlara bir salam gönder. Aleyküm salam olsun bütün Laçınlılara. Amin ya Rabbim, amin. Yoktu bu tabiatten, yok. Yoktu da yok. Ha, yine Laçınlılarla burada çiçek topluyor. Bak canlı canlı qaşını istəyir. Qaşını çiçəyi, min bir dərdin dərmanı. Bak da bak. Görməyənlər görsün. Arzusunda olanlar görsün ki Laçınımız budur. Allah lənət eləsin 30 ilimizi çalan ermənilərə. Laçınlara baxırlar, qaşını yığırlar, kəkotu yığırlar. Gördüyünüz kimi baxırlar, qoçunun başının üstü Kəlbəcərlə Laçının arasıdır. Ağ tuzdağı deyirlər, həmən yaylaqlardır, Laçının gözü. Bax, daşaqlar orada bir çiçək yığır, mən də onları canlı yarımda görsəcəm ki, görsünlər. Ha, qoy baxsınlar da, görməyənlər görsün. Görməyənlər görsün ki, Laçının cənnəti buradır. Atal arzusunda olanlara kismet olsun gelsinler. Kimin imkanı var gelsin. Maşallah çakötüye bakın da görün de. Canlı canlı bakın da çakötüye. Böyle. Bu da Eşem'di. Tanıyanlar tanıyır ki bu da Eşem müəllimdi. Kürsüzsək yığır. Canlı canlı bir el ilə. Qoyun özümü də göstərdim də. Mən Əhməd Laçını hər kəsi salamlayıram. Arzusunda olanlara qismət olsun inşallah. Yığın da yığın. 30 ildir həsrətində. Gördüyünüz bu yerlər
Ağduz dağ yaylaqlarıdır, qorçunun üstüdür. Lola bağırı qorçunun üstü, Kəlbəcərindən sərhəd. Aşırım demək olar. Kəlbəcərinin aşırımıdır, Laçın üzə keçən yerdir. Yenə hər kəsə salam olsun. Hə, izləyənlər var. Var, var. Elə qardaşım Məhəmmədi salamlayıram. Baxır hər hazırda. Mənə baxır qardaşım Məhəmməd. Məhəmmədə də salam olsun qardaşıma, böyük qardaşıma. Hə. Laçınlar səni salamlayır. Ay qaqa. Bax, gör, da gör. Qasını yığırlar. Bax, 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 bax. Əl eləyirlər sağ, Məhəmməd. Mətləb müəllimimiz deyil, Meşəldən qonşum yerləmiz. Mətləb müəllimi də salamlayıram, Kərəm Zeynalı deyilər. Kərəm Zeynalı var, mətləb deyilik, yerləmizdir. Salam olsun. Ziyavuşu salamlayıram, kətimiz. O da biz izləyir. Eyşan da salam deyir, Ziyavuş. Əliyarov. Etibar müəllimi salamlayıram, Üstad Diyarov. Abi, sən də salamlayıram, ay abi, sən də arzusundayım. Qaya, sənə də qismət olsun, inşallah Meşəliyə gələsən. Ha, ha, illi, əbədəlik. Əbədəlik. Ha, əbədəlik paylaşıram. Meşə, qoy qalsın orada, tarixdir. Siz elə çiçək yığın, mən sizi çəkim. İzləyən varsa aşım, o yüzden Kəlbəcər üzü də göstərdim. Kəlbəcərdən izləyən varsa bizi, onları da salamlayıram. Əm oğlanları da salamlayıram, Kəlbəcərdən əm oğlanları. Sağ ol, ay qədə, sağ ol. Bax, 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 kəkotuya bax. Bax, qaymaq çiçəkdir. Gördüyüm bir dəqiqə də mən yığım. Baxın. Qasının yaxşı vaxtıdır. Görün də. Açınlar, səs eləyin, görüm kim var. Ay laçınlar, can laçınlar, mən sizə qurban, ay laçınlar. Laçınım, laçınım, laçınım mənim, laçınım, laçınım, laçınım mənim. Laçınım mənim, laçınım, laçınım, vətənim yaxınlaşaq maşınımıza. İndi sizə orada. Hə, əziz laçınlar. Vallahi cənnətdə. Baxın, nə baxın. Gülü, çiçək, min bir cür çiçəyi var da. Üzürlü sahəsindən hər kəsin SMS-in oxuyub çatdıra bilmirəm, salam deyəm. Hər kəsi salamlayıram. İndi sizə buranı göstərəcəm.
Laçının simvolu olan Kəlbəcərin sonu Laçının başlanğıcıdır. Hər kəs arzusundadır ki, burada 26 bir 41 də burdadır gördünüz. Bax, baxın, baxın. Hər kəs arzusundadır ki, bu Laçın yazılan sözün dibində şəkil çəkilsin. Baxın görün. İnşallah hər bir kəsə qismət olsun gəlib gəzmək. Laçın havasında şəkil çəkilir. Oldu, öpürəm hər kəsi Allah amanında.